Salam əziz dostlar. İndi yay sezonudur. Əsas da bu dəqiqə, yəni qranatların kliniklərinə, kardanın kliniklərinə nəzarət eləmək lazımdır. Yay aylarında, yəni bunlar sıradan çıxanda isti vurur, yağı duruldur və yağ ikir. Ona görə də vaxtı-vaxtında gəlsinlər kliniklərə nəzarət eləyək, baxaq, yağ lazımdırsa yağ əlavə eləyək. Bir də diagnostika bizdə pulsuzdur. Yəni qranatların kardanların yoxlanması pulsuzdur. Nə vaxt istəyirsiniz, nə vaxt verirsiniz? Gəlin, baxaq. Yəni əvvəlcədən məsələn, yəni 100 manata qranatdırsa, gələcək klinik dəyişiləcək, hər hansı 20-30 manat xərcləri çıxacaq. Yəni bunlara nəzarət eləmək lazımdır.